bütün sevən tamaşaçılarım. Son günlər gündəmi zəbt edən bu məsələ ilə bağlı bu söz söhbətə artıq son qoymaq istəyirəm və mən bu məsələ ilə bağlı öz tamaşaçılarımı, öz izləyicilərimi, məni illərdir sevən tamaşaçılarımı yorduğum üçün həqiqətən də mən öz tamaşaçılarımdan üzr istəyirəm. Yəni sizlərdən üzr istəyirəm. Bu lazım deyildi. Nadir məsələsinə gələndə Nadiri əlini qolunu bağlayıb götürüblər. Bu şər böhtandır. Həqiqətən də bu danışılanlara inanmayın, şər böhtandır. Biz kriminal ölkədə yaşamırıq. Biz qanunlarımıza hər zaman riayət edən bir vətəndaş olaraq gözəl bir ölkədə yaşayırıq. Və bu danışıq, bu şər bizim aidiyyəti qurumlar, aidiyyəti orqanlara da təhqir deməkdir. Yəni, necə yəni elə bir ölkədə yaşayasan ki, qanunsuz şəkildə bir şəxsi, adi bir youtuberi 50 qolunu bağlayıb götürüb aparasan. Bu mümkünsüz bir şeydir. Hər şey qanun çərçivəsində. Qaldı ki, Tovuz məsələsinə mən öz elimdən, öz obamdan, öz doğulduğum, böyüdüyüm yerin insanlarını bu cür təhqir edən insana bir söz deyə bilmirəm və mən öz elimə, obama bu cür təhqiramə söz işlədən insanın elə üzr istəməyini tələb edirəm. Üzr istəyəcək də inşallah ki. Və onu demək istəyirəm ki, bu məsələ mənim izləyicilərimə, mənim mahnılarımı dinləyən izləyicilərimə heç də maraqlı deyil, heç də lazım deyil. Ona görə də bu söz söhbətə son qoyuram burada və demək istəyirəm ki, mənim yaxından uzaqdan bu məsələ ilə bağlı əlaqəm yoxdur. Tək bir əlaqəm mahnı müəllifi, söz yazarı bu mahnını mənə halallıq verib, mənə yazılı olaraq bu mahnını veriblər və mən qonorar ödəmişəm. Qarşı tərəf çox söz deyə bilər, amma mahnı mənim mahnımdır. Yenidən yerləşdirilə də bilər. Nələrsə ola bilər, amma mən bu söhbətə burada son qoydum. Son qoydum və bunu qanun çərçivəsində, qanuni yolla demək istəyirəm ki, hər şey qanundan həll olunacaq. Şər böhtan atma heç kimə. Şər böhtan danışma. Statuslar boş-boş yazma. Mən statuslarımı silə bilərəm. Sildim. Niyə? Öz xanımlığımı qoruyuram və belə bir qərara gəldim ki, mən bu məsələ ilə bağlı öz sevənlərimi, öz tamaşaçılarımı yoruram və tamaşaçılarımdan bir daha üzr istəyirəm ki, bu məsələyə mən Şəbnəm Tovuzlu son qoydum. Amma qalib olaraq, biz hər zaman qalibik. Kim necə danışır, qoy danışsın. Bizim yeni mahnılarımız gəlir, bizim yeni konsertlərimiz gəlir, bizim Şahinə xanımla yeni layihələrimiz gəlir. İnanıram ki, bundan sonra boş-boş danışıb özünü biabır edən insanlar, dırnaq arası bu kimi şeylərdən istifadə edib reklam qazanan insanlar mənim çevrəmdə, ətrafımda olmayacaq. Elə o insanın çevrəsində, ətrafında qoyulsunlar ki, bir balaca özlərini faydalanmış hesab eləsinlər bu məsələdə. Mən dost düşmənini çox gözəl tanıdım və dövlətimə inanıram. Qanun qayda hər zamanki kimi öz yerindədir. Öpürəm, özünüzlə müğayət olun. Heç vaxtda bu məsələ ilə bağlı bu kimi məsələlərdə məni görməyəcəksiniz. Çünki mən əsl sənətçi olaraq öz sözümü ifalarımla demişəm. Öpürəm sizləri bir daha izləyicilərimdən, məni sevənlərdən, məhz sizlərdən üzr istəyirəm.